Sən mənim ömürlük baş tacım edin. Sevginlə, eşqinlə qəlbimə doldun. Acılı şirinli həyat yolunda nədən tək-tənha sən məni qoydun? Analıq qüruru, xoşbəxtlik verdin. Bəxş etdin sən mənə beş övlad payı. Sən mənə dayaqdın, arxa köməkdin. Mən sənə əmanət, yoxsa Tanrıdan? Gedişin nə ani, nə qəfil oldu. İnana bilməzdim, həqiqət oldu. Axtarır gözlərim hələ də səni, gözümü qapımda intizar qoydum. O gənclik yaşımda körpə qızımı, pərvanə qızımı, nazlı quzumu itirdim mən səni, bir də oğlumu, Elsevər adında Eliş oğlumu. Sən məni nə yaman günlərə qoydun. Sevdiyin nazlını göz yaşlı qoydun. Sən bizi nə yaman günlərə qoydun.